Salam aleyküm. Deməli qabaqda Qubek otelidir. Bayraq muzeyidir. Zapravkadır. Yəni ön tərəfdə Heydər Əliyev parkıdır. Yəni otelin arxasında parkdır. Burada elə bir irəlidə sağlıq saraylarıdır. Yəni 4-5'i var. Burada bayraqdır. Gördüyümüz bu bazar stordur. Bazar storun yan tərəfidir. Bazar stor yazılan cəmil elanlar götürüləcəkdir. Satılan yer bu hissədir. Bu cəmirlər götürüləcək. Bu hissə gedir ta o biri yola çıxır. Hal-hazırda burada metlaq texnik iş gedir. Bazar storun yan tərəfidir. Yəni gördüyümüz setkadan bu hissəyə kimidir. Sol tərəfdə də başqa obyektlərdir. Bu da yenə yola çıxır. İrəlidə sağda işıq transformatorudur. Yəni satılan torpağa aiddir. Belə bir beton su kanalı keçir torpağın yan tərəfindən. Bu işığın, bura aid işığın transformatorudur. Yəni şəxsidir. Bu da yəni yola çıxır bu hissə. İrəlidə 12 mərtəbəli binadır. Bu hissədən də yenə Heydər Əliyev prospektinə çıxışı var. Yəni iki tərəfi yoldur. Bir sotun da qiymətini 22.000 manata satır. Səhv eləmirəmsə 17 sot torpaq olmalıdır.